Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakıda 13 yaşlı qız dünyaya uşaq gətirib. Məlumat Azərbaycan Uşaqları Birliyinin sədri Kəmalə Ağazadə yayıb. O deyib ki, ana artıq xəstəxanaya yerləşdirilib. 13 yaşlı qız uşağı ev şəraitində dünyaya gətirib. Ağazadə deyib ki, doğulan uşaq sağdır və 13 yaşlı ana isə sığınacağa yerləşdirilməsini xahiş edib. Faktı Daxili İşlər Nazirliyi təsdiqləyib. Təbib 13 yaşında ana olan yeni yetmənin və körpənin səhhəti ilə bağlı məlumat yayıb. Təbibin verdiyi məlumata görə 6 sentyabr 2022-ci il tarixində saat 13:30 radələrində Sabunçu rayonundan ev şəraitində doğuş hadisəsinin baş verməsi ilə bağlı təbibin tabeliyində fəaliyyət göstərən Bakı şəhəri təcili və təxirəsalınmaz tibbi yardım stansiyasına çağırış daxil olub. Təcili tibbi yardım briqadası tərəfindən 2009-cu il təvəllüdlü anaya doğuş sonrası ağırlaşmanın qarşısını almaq məqsədi ilə ilkin tibbi yardım göstərilib. Daha sonra təcili tibbi yardım avtomobili vasitəsilə yeni doğulmuş oğlan uşağı və zahı qadın təbibin elmi tədqiqat, mamalıq və ginekologiya institutuna hospitalizasiya olunub. Hazırda ana və uşağın vəziyyəti stabildir. Tibb müəssisəsində müalicələri davam etdirilir. Müdafiə Nazirliyinin verdiyi məlumata görə sentyabrın 6-sı saat 19:50-dən sentyabrın 7-si saat 01:20-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Basarkeşar rayonunun Yuxarı Şorce və Qara Kilsə rayonunun Noravan yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun Zəylik və Laçın rayonunun Əhmədli yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərimizi müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb deyə nazirlikdən bildirilib. Prezident İlham Əliyev sentyabrın 7-sində Qarabağ İqtisadi rayonuna daxil olan Ağdam, Füzuli, Xocavənd və Tərtər rayonlarının işğaldan azad olunmuş ərazilərinin yaşayış məntəqələrində tikinti, təmir və bərpa işləri ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncam əsasən Qarabağ İqtisadi rayonuna daxil olan Ağdam, Füzuli, Xocavənd və Tərtər rayonlarının işğaldan azad edilmiş ərazilərində yaşayış məntəqələrinin tikintisi, təmiri və bərpası işlərinin layihələndirilməsi və həyata keçirilməsi məqsədi ilə Azərbaycan Respublikasının 2022-ci il dövlət büdcəsində işğaldan azad olunmuş ərazilərin yenidən qurulması və bərpası üçün nəzərdə tutulan vəsaitdən Qarabağ İqtisadi Zonasında bərpa, tikinti və idarə etmə xidmətə publik hüquqi şəxsə ilkin olaraq 3 milyon manat vəsait ayrılıb. Ötən gün işdən çıxarılan və barəsində cinayət işi başladılan Dövlət Gömrük Komitəsinin Gömrük Nəzarətinin Təşkili və Ticarətin Asanlaşdırılması Baş İdarəsinin rəisi General-Mayor Kənan Məmmədovla bağlı bəzi maraqlı faktlar ortaya çıxıb. Unikalın verdiyi məlumata görə əslən Naxçıvandan olan Məmmədov əvvəllər Qazax rayonunda yerləşən Qırmızı Körpü Gömrük Postunun rəisi vəzifəsində çalışıb. Onun həmin postdakı fəaliyyəti rayon sakinlərinin ciddi etirazına səbəb olub. Məlumatlara görə Kənan Məmmədov bir neçə dəfə onları incitdiyi üçün Qazağın bir neçə kəndinin sakinləri tərəfindən döyülüb. Onda qeyd edək ki, həmin dövrdə Dövlət Gömrük Komitəsinin sədr müavini olan Səfər Mehdiyev ilə Kənan Məmmədovun arasında dostluq münasibətləri olub. Mehdiyev Dövlət Gömrük Komitəsinin sədri təyin olunduqdan sonra Kənan Məmmədovu Bakı şəhər Baş Gömrük İdarəsinin rəisi təyin edib və ona general-mayor rütbəsi almasında köməklik göstərib. Kənan Məmmədov həmin idarəyə rəhbərlik etdiyi dövrlərdə isə əsasən ölkəyə mebel gətirən sahibkarların fəaliyyətinə mane olub. Belə ki, o sahibkarları yalnız özünün müəyyən etdiyi kargo şirkətləri ilə işləməyə məcbur edirmiş. Vladivostokda keçirilən Şərq İqtisadi Forumunun plenar iclasında çıxış edən Ermənistanın baş naziri Nikol Paşinyan Türkiyə, Azərbaycan və Rusiya ilə münasibətlərinə toxunaraq bildirib ki, hazırda Rusiyanın dəstəyi ilə Türkiyə ilə münasibətlər normallaşmağa doğru gedir. Azərbaycanla isə Qarabağ probleminin həlli ilə bağlı gərgin danışıqlar gedir. O deyib ki, Rusiya təkcə Ermənistanın strateji müttəfiqi deyil, həm də Azərbaycanın yaxın tərəfdaşıdır. Buna
görə də Rusiyanın dəstəyini gözləyirik. Başnazir eyni zamanda hazırda region üçün çətin dövr olduğunu və təhlükəsizliklə bağlı narahatlıqlarının olduğunu da ifadə edib. O deyib ki, bütün dünya ictimaiyyətinin və xüsusilə Ermənistanın təhlükəsizlik sahəsində strateji tərəfdaşının diqqəti hazırda Ukrayna ətrafında yaranmış vəziyyətə yönələndə bunun regionumuzda sabitliyin pozulmasını gətirib çıxara biləcəyi ilə bağlı konkret təhlükələr yaranır. Rusiya ilə sıx tərəfdaşlıq şəraitində regionda vəziyyəti nəzarətdə saxlamaq mümkün olacaq deyə Paşinyan bildirib. Paşinyan eyni zamanda 2020-ci ildə 9 noyabrda imzalanmış 3 tərəfli bəyanata da toxunaraq bildirib ki, Ermənistanın Azərbaycan ərazisindən, Azərbaycanın isə Ermənistan ərazisindən keçməklə nəqliyyat əlaqəsi imkanı əldə etməsi qlobal miqyasda yeni nəqliyyat marşrutunun açılması imkanı deməkdir. Paşinyan bildirib ki, Ermənistan bu imkanı reallaşdırmaqda çox maraqlıdır. O bildirib ki, açılan marşrutlar ərazilərindən keçdiyi ölkələrin tam suverenliyi altında fəaliyyət göstərməlidir. Ukraynada itkin düşən azərbaycanlı ailəsinin meyitləri tapıldı. Məlumatı Baku TV-nin əməkdaşı Mübariz Aslanov yayıb, o deyib ki, Donetskdə itkin düşən azərbaycanlardan 4-ünün yanmış cəsədi Avdiyevka şəhəri istiqamətində tapılıb. Həlak olanlar Rasim Məmmədov, həyat yoldaşı Ruslana Məmmədova və onların 2 yeni yetmə evlatlarıdır. Xatırladaq ki, ötən gecə Rusiya Silahlı Qüvvələri tərəfindən Donetsk vilayətinə 25 aviya zərbə endirilib. Bu arada Xarkov vilayətində könüllülük fəaliyyəti ilə məşğul olan daha bir azərbaycanlı Agil Qəmbərov isə itkin düşüb. BMT-nin baş katibi Antonio Guterres Zaporojye Atom Elektrik Stansiyası ətrafında döyüşləri dayandırmağa çağırıb. O, bu barədə MAGATE missiyasının Atom Elektrik Stansiyasına səfərindən sonra Təhlükəsizlik Şurasının iclasındakı çıxışını da bildirib. Baş katib deyib ki, zavodun sırf mülki obyekt kimi yenidən açılması üçün bütün səylər həyatı əhəmiyyət kəsb edir. İlk addım olaraq Rusiya və Ukrayna qüvvələri stansiya ilə bağlı və ya zavodun ərazisindən heç bir hərbi fəaliyyət həyata keçirməmək öhdəliyi götürməlidir. Və sonda sentyabrın 8-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə ara bir yağış yağacaq, gündüz tədricən kəsiləcək, şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 17-19, gündüz 22-26, Bakıda gecə 17-19, gündüz 23-25 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacaq, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə isə leysan xarakterli olacaq. Dolu düşəcəyi ehtimal var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 14-18, gündüz 20-24, dağlarda gecə 3-7, gündüz 8-13 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.